Bugüne kadar son Samira neler danıştı? Hayanet de gördüm. Zərbər de gördüm hayatımda. Mənə dost xəyanəti de olub. Özü çok pis olub dost xəyanəti. Başına gelenleri ilk defa dilə getirip Samira onları bağışladı. Ama ben bağışlamışam o insanı. Mütləq bağışlamalıyım. Çünkü hayatta daha dəhşətli bir şeyler var. Mən kimisə bağışlamasam, məni də bağışlamayacaklar. Bu məşhur digər ulduzlardan çox fərqləndi. Mən heç çox hayatımda nə sənətimdə birinci olmaq istəmişəm, nə məsələn tutalım hansı bir tədbirlər olur ki, mən oraya içəri girim, dərhal bütün hər kəs mənə baxsın eləsin falan, yox. Ola bilsin kimin üçünsə mənfidir, mənim üçün müsbətdir. Çünki nəzərə alaraq mənim həyat tərzimi, təkəbbürlükdən uzaq olan bir insanam. Ona görə də mənə yaraşmaz ki, mən söyləyim, mən. Mənəm mənəmlikdən uzaq olan müğənninin bu etrafı sizi çox təəccübləndirəcək. O deyilərə deyir, mən həyatda özümü çox sevirəm, həddən artıq çox sevirəm. Mən həyatda özümə qiymət vermirəm əslində. Deyim ki, ay özümü çox sevirəm falan, yoxdur belə bir şey məndə. Bir parça çörək pulumu qazanıram, öz aləmi balalarımı dolandıra bilirəm, sənə xoşalama. Ola bilsin, mən gündə efirlərdə görsəmirəm, hiç görsənmək də əslində istəmirəm. Samiranın müsbətlərinə burada ara verib, keçirik Ərköyün bir xasiyyətinə. Sən demə, bu xanım show biznesin ən küsəyən müğənnisidir. Mən eşitdiyimə görə yeri gəlmişkən, siz çox küsəyənsiniz, tez küsəyən. Küsəyən, yox, belə inciyənəm, var belə bir şey xasiyyətimdə. İncirəm o da ki, deyir, uman yerdən küsərlər. Əslində, haqsız küsmürəm, vallahi tam səmimi deyirəm. Haqqına nə isə hansı bir nüansları görəndə sadəcə incirəm. İncirəm, incirəm, amma o incimədə bilsiz nədər, yəni tez keçib gedirlər. Mən çox asandır könlümü almaq, yəni nə məndə, gəl gündən bir də üzümə gül günən ki, yəni mənlə xoş rəftar və salam, mən hər şey unudan bir insanım. Samira küsməkləri kənara qoyub, yayın istisində elə mahnı ifa etdi ki, bu ifa ilə o hit olmağa çox iddialıdır. Yayın hitini yazmaq istədim. İndi bilmirəm nə dərəcədə alındı və yaxud alınmadı. Sahildə başlar bütün sevgilər, nağıl olar gün gələr, günəş sönər, hər şey bitər. Sahildə başlar bütün sevgilər, nağıl olar gün gələr, günəş sönər, hər şey bitər. Sahildə Muxtar Apsenovla bir araya gələn Samira yeni işbirliklərini elə ATV mağazına onlarla da təqdim etdilər. Sahildən sözləri də mənə aiddi, musiqisi də, eləcə də aranjmanı da. 6-cı işimdir. Dünə saymışam. Muxtarın daha doğrusu saymışı ki, ay Muxtarın neçənci işimizdir? Biz bir dildə danışırıq musiqidə. Bu çox vacib məqamdır ki, insan gələ bir dildə danışsın, bir nöqtəyə doğru geçsin. Elə olduğuna görə işbirliğimiz çox rahat olur. Bilməyin ki, kaprizli Samira və Muxtarın bütün işləri göründüyü kimi, yax kimi gedir. Bəzən bu ilə mahnıda sahildə, özünüz bilirsiniz ki, mən elə müğənnilərdənəm ki, mən biraz o zil notları çox sevən bir insanam və bütün mahnılarımda xoşdurum ki, zil notları olsun falan, elə bir şeylər. Burada nəsə Muxtar dedi ki, çox xahiş edirəm, artıq bütün millət bilir ki, sən zil notları oxuya bilirsən. Yəni, xahiş edirəm, bu mahnıda sakit ol günən. Belə, hər iki məşhura uğurlar arzu edib, keçirik onların digər ulduzlarına.